Uşaqlar bizə tapşırıq verir. 38 kiçikdir A, A da kiçikdir 55 müqayisəsini ödəyən ən böyük və ən kiçik ədədin cəmi bir onluqdan nə qədər böyükdür? Bizə elə ədədlər lazımdır ki, 38-dən böyük olsun, 55-dən kiçik olsun. 38-dən böyük hansı olacaq? 39 olacaq, 39 olacaq. 55-dən də kiçik 54 olur. Aha, bunları toplayırıq. Çünki bizə cəmini istəyir. 54. Topladıq. Neçə elədi? 93 elədi. İndi deyir ki, 93 bir onluqdan nə qədər böyükdür? Nə edəcəyik? 93 çıxacaq. 93 çıxılsın 10. Neçə eləyəcək? 83. Deməli, bunların cəmi 39 ilə 54-ün cəmi elədi 93 və 93 ondan nə qədər böyükdür? 83 qədər böyükdür. 93-dən çıxdıq. Onu etdi 83. 93'ten. Yazırıq. Başa düşdünüz? Bəli. Baxın, belə bir məsələ verilir uşaqlar. Birinci və ikinci yeşikdə hər birində 22 kiloqram, 3 yeşikdə birlikdə isə 76 kiloqram alma var. Bizdən soruşulur 3-cü yeşikdə neçə kiloqram alma var? Baxın, burada yeşik təsəvvür edin də, hər birində 22 kiloqramdır. 3-cü yeşik bizə verilməyib. 3 yeşikdə birlikdə 76 kiloqram verilir. Hüseyin necə taparıq? Necə taparıq Hüseyin? Birinci yeşik 22, ikinci yeşik 22. 2 yeşik verilib, 3-cü yeşik verilməyib. Və 3 yeşik cəmsi birlikdə verilib bizə. Uğur necə taparıq bunu? 76 çıxsın. Yox, birinci nəyə taparıq? Birinci nəyə taparıq? 7 eşit. Yox, birinci nəyə taparıq? Birinci, ikinci yeşik verilir. 22 üstəgəl 22. Aferin. 44. Aha, Tam da aferin. 44. 44 elədi. Deməli, buranı pozuruq, yerimiz olmadığı üçün. Buranı pozuruq. Birinci Mən nəyə tapırıq? hesablamışdım. Aha, birinci tapırıq bizdə burada. 22, birinci və ikinci yeşiyi toplayırıq. 22 üzərinə Yazaq gəlir müəllimə. 22. Bərabərdir. 44. Amma Aha. yazaq. Sonra nəyə tapırıq? Bir dəqiqə dayanın. Məsələn, tam həll eləyək. Sonra nəyə tapırıq? Üçüncü yeşiyi biz necə taparıq? Üçüncü eşit. Aha, dedim bir Hüseyin. 32. Aha. 32. Neyi elədirsən? Mənim 76 çıxılsın 44. 76, Sevgət Bəyliza. 76 çıxılsın Mən 44. Neçə elədi? 76-dan 44 çıxır. 32 elədi. Deməli biz tapdıq ki, 3-cü yeşikdə neçə kiloqram alma var? 32 kiloqram alma var. Əvvəl birinci və ikinci yeşiyi topladıq, elədi 44. Sonra 3 yeşik daha verildi, bizə 76 kiloqram alma var. Bəli. 3-cü yeşikdən çıxdıq 44, elədi 32 kiloqram alma var. Yazaq uşaqlar. Başa düşdük? Bəli. Aha, yazın.